Almanya'da yaşayan Azerbaycanlılar Avropa Komissiyasının Bonn Regional Ofisinin qarşısında Sözdən İşə Get adlı aksiya keçirib. Kanal 13-ün məlumatına görə, aksiyada beynəlxalq qurumlardan, xüsusilə Avropa Komissiyasının müvafiq institutlarından, Azərbaycanda demokratiyanın və insan haqlarının inkişafına əngəl olan qurum və şəxslərə qarşı əməli sanksiyalar tətbiq edilməsi tələbləri irəli sürülüb. Avropa Şurasının Nazirlər Komitəsinin İlqar Məmmədovun əmrindən azad edilməsi ilə bağlı qəbul etdiyi ikinci qərarın yerinə yetirilməməsi və Avropa institutlarının öz verdikləri dəyərlərə biganə yanaşması, etinasız yanaşması və bu cür məsələlər, o cümlədən Azərbaycanda olan referendum, siyasi məhkuslar məsələsi və s. məsələləri protest etmək üçün Avropa Komissiyasının Bonn şəhərində olan regional nümayəndəliyin qarşısına yığılmışam. Bildiyiniz kimi bu yönü İlqar Məmmədovun Avropa Şurası Nazirlər Komitəsinin İlqar Məmmədov haqqında azadlığa buraxılması haqqında qəbul etdiyi ikinci qərarın yetirilməməsi ilə əlaqədar bugün Avropa Komissiyasının Bonn Regional Ofisində etiraz aksiyası keçirdik və hesab edirəm ki, aksiyamız uğurlu oldu. Bir neçə tələblərimizi irəli sürdük və tədbirin qətnaməsində də ifadə etdiyimiz kimi biz Avropa institutlarından, dərhal təşkilatlardan artıq sözdən işə keçməyi tələb edirik, tələb etdik və edəcəyik. Biz bilirik ki, bundan sonra Avropa institutları Azərbaycanlıların səsini eşidəcək və Azərbaycan demokratiyasına bücənə qalmayacaqlar. Diktaturaya yox deyirik, siyasi məhbusların azadlığını tələb edirik. Azərbaycanda söz azadlığı yoxdur. Yəni, xarici ölkələrə bildirilir ki, Azərbaycanda söz azadlığı var. Xeyr, bu yoxdur. Yəni, Azərbaycan içində yaşayıb bunlara şahid olmaq və yetər.